Keçənki sərgi, məsələn Gəncədəki sərgi ilk olmasına baxmayaraq kifayət qədər mənə görə doğru bir tədbir idi. Bu sərgilər sayəsində həm bölgələrdə yeni mədəni bir canlanma, mədəni bir dirilmə meydana gələcək. Bu tədbirlərin effektiv olması üçün onların davamlılığı şərtdir. Bu sərgilərin önəmli cəhətlərindən biri odur ki, bölgə əhalisinin maddi, sosial-iqtisadi baxımından imkanları da hər kəsə bəllidir. Yəni, paytaxtla müqayisədə bölgələrdə əhalinin durumu maddi baxımından daha məhduddur. Bu sərgilərdə kifayət qədər nəzərə çarpacaq dərəcədə endirimlərlə kitablar təklif olunur. Bu da bölgə oxucularının təkcə kitaba əl çatanlığını yox, həm də kitab almaq üçün maddi imkanlarını çətinə salmamaq baxımından çox qiymətlidir. Düşüncə duyğu davranış insan beyninin 3 sosial-psixoloji əsas strukturudur. Məsələn,